Naxçıvan Muxtar Respublikası tarixən əkinçiliyin inkişaf etdiyi özünə məxsus bağçılıq ənənəsi və iqlim müxtəlifliyi ilə seçilən bir diyardır. Mənbələrdə bu unikal diyarda bağçılığın 3500 ildən çox tarixə malik olduğu qeyd edilir. Muxtar Respublikanın əlverişli torpaq iqlim şəraiti burada gözəl ətrə və ləziz tama malik olan yüksək keyfiyyətli meyvələr yetişdirilməsinə imkan verir. Hələ 15-ci əsrdə yaşamış tarixçi səyyahların yazılarında qeyd olunub ki, Naxçıvandakı faydalı meyvələrdən dünyanın heç bir yerində yoxdur. Burada yetişdirilən meyvələr təzi halda və qurudularaq daxili bazarlarda, eləcə də xarici ölkələrdə satılır. Meyvəçilik uzun illərin təcrübəsində bu regionun ənənəvi təsərrüfatçılıq sahələrindən biri hesab edilir. Naxçıvanın xalq seleksiyaçıları bir çox əsrlər ərzində özlərinə məxsus üsullarla tumlu, səyirdəhli və qərzəhli meyvələrin 500-dən artıq nadir sortlarını yetişdirdilər. Belə meyvələrdən biri də Naxçıvan göyçəsidir. Bu meyvə gözəl yurdumuz Naxçıvanın ən sevilən nübar meyvələrindən biridir. Qədim zamanlardan bəri göyçə yalnız bu regionda becərilir. Naxçıvan göyçəsinin tarixi 7-ci əsrə gedib çıxır. Göyçə sözü göyümtül yaşıl mənasında olmaqla bərabər yeni, təzə mənasını da ifadə edir. Naxçıvan göyçəsinin hələ yaranma tarixi yurdumuzda 6-cı əsrə qədər gedib çıxır. Hətta 7-ci əsrin Naxçıvan Muxtar Respublikasında olan səyyahların xatirələrində belə Naxçıvan göyçəsi haqqında məlumatlara rast gəlinir. Bu o deməkdir ki, deməli bu Naxçıvan göyçəsi meyvə sortu yurdumuzun brend məhsuludur. Ən qədim meyvə sortlarımızdan biridir və xalqımızın ulu babalarımızın bizə miras qoyub getdiyi seleksiya nümunələrindən biridir. Muxtar Respublikamızda göyçənin hal-hazırda 6 variasiyası mövcuddur. Baxın, göyçələrə də baxanda görürsünüz ki, onların içərisində bəzi ölçülərinə görə, dadına görə, keyfiyyətinə görə fərqlənən məhsullar var. Bu da xalq seleksiyamızın nümunələridir ki, bunlar seçilə-seçilə gəlib dövrümüzə qədər artıq bunlar variasiya formalarıdır. Göyçə insan orqanizmi üçün də faydalıdır. Xalq arasında o ilk növbədə iştah açıcı kimi tanınır. C vitamini ilə zəngin olan göyçə təzə qan yaradır. Hipertoniya, qan azlığı olanlara çox faydalıdır. O eləcə də susuzluğu tez yatıran vasitə hesab edilir. Stresə qarşı qoruyucudur və sakitləşdirici bir təsiri var. Xüsusilə diş ətlərinin güclənməsinə kömək edir. Göyçə həm də iqtisadi cəhətdən əhəmiyyətli meyvədir. Hər bir hektardan hesablamalara görə 35-40 min manat maddi gəlir əldə etmək olar. Eyni zamanda bunun istehsal şəraitində məhsullarının qurulması daha çox səmərə verir. Yəni, göyçədən, Naxçıvan göyçəsinin meyvələrindən göyçə qurusu, göyçə şirəsi, göyçə komportu, göyçə lavajası, göyçə turşusu və digər məhsullar hazırlanır ki, düzdür, bunlar ev şəraitində əsasən hazırlanır. Gələcəkdə düşünürəm ki, belə məhsullar artıq sənaye miqyasında, istehsal sahələrində genişlənəcək və bu da Muxtar Respublikamıza, onun zəhmətkeşlərinə, bu işlə məşğul olan iş adamlarımıza daha çox iqtisadi səmərə verəcəkdir.
Bugün Muxtar Respublikamızda qədim diyara məxsus gözə kimi digər yerli meyvə sortlarının istehsalının artırılması ilə yanaşı, onların təbliği və tanıdılması da diqqət mərkəzində saxlanılır. Bu sahədə lazımı tədbirlər görülür. Bunun göstəricilərindən biri 2016-cı ildən başlayaraq hər il Naxçıvan Qala Tarix Memarlıq Muzey kompleksində keçirilən Gözə Festivalıdır. Belə festivalların keçirilməsi artıq ənənə halını alıb. Bu il iyunun 1-də və 2-sində Naxçıvan Qala Tarix Memarlıq Muzey kompleksində 4-cü Göycə Festivalı keçirilir. Bizim yurda qonaq gəlsə, dost, tanış, süfrəsində nə istəsən var olar. Bu yerlərin ilk nübarı, sovqatı Göycə olar, alma olar, nar olar. Festivalın açılış mərasimində tədbirin aparıcıları xalqımıza məxsus ənənlərin yaşadılmasında, Naxçıvanlı bağbanların, xalq seleksiyacılarının hələ 7-ci əsrdən bəri yetişdirməyə başladığı Göycənin şöhrətinin yayılmasında 2016-cı ildən başlayaraq keçirilən Göycə Festivalının əhəmiyyətindən danışaraq bildiriblər ki, Naxçıvanda yetişən Göycə ilə yanaşı ləziz dadı olan alma, armud, qoz, badam, üzüm sortları da yaxşı tanınır. Naxçıvan Qala Tarix Memarlıq Muzey kompleksində keçirilən 4-cü Göycə Festivalına Naxçıvan şəhəri, Şərur, Babək, Culfa, Ordubad, Kəngəli rayonlarından 250-dən artıq alət təsərrüfatçısı tərəfindən 18 tondan artıq Göycə və Göycədən hazırlanmış 8 çəkiddə məhsul çıxarılıb. Göycə festivalında Şərur rayonunda iştirak edir. 9 tona yaxın Göycə məhsulu dünəndən gətirilibdir. Şərurda bu gün sevindirici haldır ki, ictimai meyvə bağları var. Yəni o meyvə bağları iməzliklər hesabına salınıbdır. Heç kimə məxsus deyil. Kim istəyir bu gün rayonumuza gələn, müxtəlif bölgəyə gələn qonaqlar o ictimai bağlardan girib özlərinə meyvə toplayırlar. Yaxın gələcəkdə ictimai Göycə bağları da olacaq Şərurda, müxtəlif bölgənin digər yerlərində Naxçıvana gələn qonaqlarımız bu bağlardan istifadə edəcək. Mən haradasa 45-50 ildir bu təsərrüfatla məşğulam, bağbançılıqla. Özə çox şükür narazı edərəm. Mən bu həyatımı, məhsulumu uzası ilə ailəmi, uşağımı böyüdürəm, zəhmət ki. Amma bir şərti var ki, bilirsən, becərdiyim məhsulu halallıqla, təmiz,
öz millətimizə layiq meyvə gətirəsən. Amma bu neçə ildir də burada festival keçir, mən də gəlirəm. Hər şey yaxşı, öz yerində. Sağlam məhsula, sağlam meyviyə hamdan. O da bax, gətirmişdir. 300 kilo meyvədən 30-40 kilo qalmıyor, bunu da qutarım gedir. 2017-ci birinci yer tutdum, o bir ildə gələn, fərqləndirməklə. Bax, indi də, çox şükür, mən razıyam. O hesaba da, dövlət də köməkli elədi, kredit bıraqdım. Mən də onu heç 4-5 ayın içində qaytardım, verdim. Sağ olsun, hər şey qarşılıqlı. Festivalda həmsinin hər kəsin sevdiyi meyvələrdən şirələr, kompotlar, lavaşa, meyvənin qurusu marağa ən çox səbəb olanlar arasında yer alıb. Bugün Şərur rayonundan Göycədən istehsal olunmuş məhsullar da bura çıxarılıbdır, konservləşdirilmiş halda. Göycə mürəbbəsi, göycə turşusu, göycə kompotu və digər məhsullarda bugün nümayiş elətdirilir. Naxçıvan bazarlarında ilin bu mövsümündə göycə bolluğu olsa da, nəfis şəkildə bəzədilmiş, stendlərdə sərgilənən göycənin və göycədən hazırlanmış məhsulların sərgisi festival iştirakçılarının marağına səbəb olub. Naxçıvanda hər yerdə belə göycə olduğunu bilmiyordum. Ordubadda, Şərurda, hər yerdə göycə yetişiyormuş. Pazarı da aradım, ən iri olanlarını buldum. İnşallah ən iyisidir. Biz də bu şənliyə festivala toplaşıb gəldik ki, qızımına. Çox şəndir. Həmişə Naxçıvanımızda göycə festivalı, qeyri festivallar təşkil olur. Naxçıvan Muxtar Respublikası Turizm Departamentinin təşkilatçılığı ilə Muxtar Respublikada olan turistlər də Göycə Festivalında iştirak ediblər. Festival qonaqlarda böyük maraq doğurub. Çexiya Respublikasındanam, Naxçıvanda olmaqdan çox məmnunam. Sosial şəbəkələrdə sizin televiziyanın festivalla bağlı hazırladığı videoları gördüm və öz dostlarımla festivala gəlməyə qərar verdim. Bura çox gözəl şəhərdir. Sizin çox gözəl adət-ənənələriniz var. Bütün bunlar buraya səyahət edən turistlər üçün çox önəmlidir. Bugün təşkil olunan Göycə Festivalı da məndə xoş təəssüratlar yaratdı. Festivalda müxtəlif çeşiddə göycələri dadmaq imkanı əldə etdim. Bir sözlə, çox dadlı meyvədir. Mən həyatımda ilk dəfə idi ki, bu məhsulu Naxçıvanda gördüm və daddım. Biz bura qatarla səyahət etdik. Bu şəhərdə hər addımda yeni və zövq qoxşayan yerlərlə qarşılaşdım. Mən burada gördüklərimi öz ölkəmdə tanışlarımla bölüşəcəm. Festivalda ilk dəfədə iştirak edirik. Çox yüksək səviyyədədir hər şey. Həm Babəkin, həm Ordubadın, ayrı-ayrı kəndlərin, bütün kəndlərin göycə dadına baxdıq. Hər əsrin özünə məxsus xüsusi bir dadı var. Həqiqətən də bir-birlərindən çox fərqlənirlər. Və hamısının dadına baxıb, hamısından da aldıq. Burada da yiyəcəyik, gedəndə Bakıdakı evimizə də aparacaq. Festivalın birinci günü uşaqların beynəlxalq müdafiəsi gününə təsadüf edir. Elə həmin gün festivalda iştirak edən uşaqlar da yaxşı əylənirlər. Mən bu yaxınlarda Naxçıvan şəhərində Göycə festivalının keçiriləcəyini eşitdim. Valideynlərimdən xahiş etdim ki, məni Naxçıvana aparsınlar. Mən indi burada iştirak edirəm və çox sevinib şad oluram. Göycələr çox xoşuma gəldi. Qaydanda göycələri özümlə birlikdə aparıb, bütün dostlarımla bölüşəcəm. Yurdumdur Azərbaycan, qoluyam, qanadıyam, o mənim doğmam. Ona mənim anam da, atam da, anədir, ona
ana deyir. Hey vətən, ana vətən, heyranam sana vətən. Dağların baş başadır, düzlərin tamaşadır. Nə gözəldir qucağım, doğma odun ocağı. Sevirəm bayrağını, öpürəm torpağını. Festivalın ikinci günü də yadda qalan olub. Naxçıvan qalanın geniş ərazisinə yüzlərlə Naxçıvan sakini və şəhərdəki turistlər gözə sərgiləri ilə tanış olmaq üçün bura axın ediblər. Bakıda yaşayır, bilirsiniz, gəlib vətəni, yurdu görmək və burada inkişaf görmək, burada insanların üzündə təbəssüm görmək və belə gözəl bir festivalın keçirilməsini şahidlik etmək, bu təbii ki, insanda, vətəndaşda bir ruh yüksəkliyi yaradır. Gözə festivalı artıq bu 4-cü ildir səfətmələmcə keçirilir. Çox gözəl bir təşəbbüsdür. Mən bu festivalın belə yüksək səviyyədə təşkil edildiyinə görə Naxçıvanın brend məhsuludur Göycə, Naxçıvan Göycəsi. Bu təkcə Azərbaycanda, bu artıq Azərbaycandan kənarda popülyarlıq qazanmış bir məhsuldur. Belə bir tədbirin, belə bir festivalın belə yüksək səviyyədə təşkil olunduğuna görə və artıq ənənəvi hal aldığına görə Naxçıvan Muxtar Respublikası rəhbərliyinə təşəkkürümü bildirirəm. Hesab edirəm ki, burada bir neçə çalarlar var. Birincisi, Göycə festivalının keçirilməsi bu Naxçıvanın milli, mədəni, maddi bütün nemətlərinin və Azərbaycanın bütün bu sərvətinə bir sahiblik məsələsidir. Burada insanların ailə təsərrüfatının, yəni bir həvəs, bir sosiallaşma yaranır. İnsanlar ailə təsərrüfatında artıq belə deyək ki, bağlarını artırmaq, bunu daha da inkişaf etdirmək, bunu deyək ki, mən burada məsələn baxıram, o paketlər hazırlanır içərisində, üstündə deyək ki, onun özlərinin bir emblemini gözəlin. Bilirsiniz bu nə deməkdir? Yəni, ölkədən kənara çıxartmaq və təbii ki, Muxtar Respublika gələn turistlər, mən baxdım, burada da turistlər seyr etdim, yəni turistlər də vardı. Hətta yəni, yaxın ölkə İran, Türkiyə deyir, başqa xarici turistlər də gördüm. Çünki diqqət çəkib, reklamı da gözəl aparıldı ki, festival keçiriləcəkdir. Musiqimizi, sənət nümunələrimizi, deyək ki, bütün milli mətbəximizi və bu ölkənin Tanrının bizə vermiş olduğu bütün nemətlərə bir sahib çıxmalıdır. Bu baxımdan Naxçıvanda görülən işlər yüksək səviyyədə qiymətləndirirəm. Eyni zamanda meyvəçiliyin bu sahədə, çünki Naxçıvan eyni zamanda meyvəçilik bir bölgəsidir. Meyvəçiliyin yenidən dirçəlməsi və bu sahədə görülən işlər inanıram ki, gələcəkdə Naxçıvanı daha uğurlu nəticələrə nailiyyətlər aparacaqdır. Gözə festivalı ilə bağlı Naxçıvana məxsus media resursların, xüsusilə sizin televiziyanın aktiv təbliğatını görəndən sonra bu tarixi müəyyənləşdirdik və belə qərara gəldik ki, burada iştirak edək. Dünənləri açılış mərasimində olduq. Burada yəni festivalın keçirildiyi ərazidə gəzdik. Çox müsbət bir təəssüratlar oyandı bizdə. Yəni bunun bilirsiniz, yalnız burada söhbət Göycənin çıxarılıb bazarda satılmasından getmir. Bu festivalın təşkilində bir sıra parametrlər var ki, onlar üst-üstə düşürlər. Burada nədir? Deməli, həm yerli əhali, kəndçilər öz məhsullarını çıxarıb sata bilirlər. Sonra bir də biz burada Göycədən istehsal olunan, düzəldilən bir sıra məhsulları gördük ki, onlar əvvəlcə yox idi. Məsələn, Göycədən kompot, turşu, bu məsələlər də ailə təsərrüfatlarının maddi qazancını, maddi gəlirlərini artırmasını stimullaşdırır ki, bu da çox müsbət bir haldır. Bundan əlavə insanların sosiallaşmasını şərtləndirir. Çünki insanlar çox həvəslə gəlirlər. Başqa bir tərəf ondan ibarətdir ki, bizim mənfur düşmənlərimiz, bilirsiniz ki, bizimlə yalnız səngərdə deyil, ideoloji istiqamətdə, bütün para istiqamətlər üzrə mübarizə aparırlar. Bunlardan da biri, yəni ermənilər bizim maddi mədəni irsimizi mənimsəyirlər. Onların içində mətbəximizi, bütün bizə məxsus olan bütün nə varsa özünküləşdirmək istəyirlər. Məsələn,
bu istiqamətdə biz gözləmə mövqeyi tutmamalıyıq. Məsələn, bir də görürsünüz ki, ermənilər deyir ki, filan yallı bizimdir, filan məsələn lavaş bizimdir. Biz onlara cavab vermək məcburiyyətinə qalırıq. Amma siz heç də belə yəni təəccüb eləməyin ki, bir neçə ildən sonra yəqin onlar Göycənin də onların olduğunu iddia edəcəkdir. Ona görə də bunun irəliyə düşüb, qabağa düşüb, Naxçıvanda bunun artıq 4-cü ildir festival şəklində keçirilməsi təqdirə layiq haldır ki, həm də o cür mənfur düşmənlərə bizim yəni imkan vermirik ki, müəyyən məsələləri, müəyyən istiqamətdə olan deməli amilləri özünküləşdirsinlər. Çox gözəldir. Bundan əlavə bu Göycə birisi ki, Naxçıvana məxsus bir brenddir. Naxçıvana məxsus olan biz Bakıda da görürük. Bəzən Naxçıvan adı ilə satılır, amma dad həmin o dad deyil. Burada biz Göycələrin müxtəlif növlərini gördük və belə bir qənaətə doğrudan da bir daha gəldi ki, bu məhz bu regiona, bu bölgəyə məxsus olan bir meyvə növüdür. Məhsul bolluğu olduğu üçün Göycə əvvəlkillərlə müqayisədə daha ucuz, 1-2 manata alıcılara təklif edilib. Yüzlərlə xarici turist və Naxçıvanda təhsil olan xarici tələbələr də festivalda iştirak edib, foto və videolar çəkərək sosial şəbəkələrdə paylaşıblar. From Hong Kong, China. Mən 2 gündür Naxçıvandayam. Burada bir sıra muzeylərlə, tarixi memarlıq abidələri ilə tanış oldum. Bugün isə Göycə festivalına gəlmişəm. Burada iştirak etmək məni çox sevindirdi. Mənə məlumat verildi ki, Göycə öz dadı tamı ilə seçilən və Naxçıvana məxsus meyvədir. Həqiqətən də qeyri-adi dada malik çox ləzzətli meyvədir. Burada həmçinin diqqətimi Göycədən hazırlanan müxtəlif fiqurlar çəkdi. Çəkdiyim maraqlı şəkilləri, aldığım məlumatları sosial şəbəkələrdə paylaşacağam ki, həm öz ölkəmin vətəndaşları, həm də xaricdəki dostlarım burada yaradılan şəraitlə, qədim tarixinizlə tanış olsunlar. Festivalda Muxtar Respublikanın musiqi kollektivləri və incəsənət ustaları bədii proqramlarla çıxış ediblər. Festivalın sonunda ən yaxşı Göycə müsabiqəsinin qaliblərinə diplomlar təqdim olunub. Yaxşı Göycə müsabiqəsi qaliblərini mükafatlandırma mərasiminə başlayırıq. Qaliblərə diplomları Naxçıvan Muxtar Respublikasının Kənd Təsərrüfatı Naziri Bəhruz Bayramov, İqtisadiyyat Naziri Tapdıq Əliyev və Antiinhisar və İstihlak Bazarına Nəzarət Dövlət Agentliyinin direktoru Bəxtiyar İsmayılov təqdim ediblər. Kəncəli rayon Şaxtaxtı kənd sakini Rövşən Həsənov və Şərur rayonundan yeri kənd sakini Yaqub Həsənov üçüncü, Ordubad rayon Sabir kənd sakini Əhəd Məmmədov, Babək rayon Nehrəm kənd sakini Vəfadar Eyvazov ikinci, Naxçıvan şəhər Qaraçov kənd sakini İlkin Seyidov və Şərur rayon Ələkli kənd sakini Nazim Abbasov birinci yerə layiq görülüb. Şərur rayonu Ələkli kəndindən gəlmişəm. 100-ə yaxın göycə ağacım vardı, 2 tona yaxın. Bu illər 2 gün ərzində çıxartdıq festivala. Göycənin dadına görə, böyüklüyünə görə, yaxşılığına görə qiymət verdilər. 3-cü ildir festivalda iştirak edirəm.
hər illərdə yer tutmuşam. Bu il mənim üçün çox yaxşı oldu. Keçən ilə nisbətən bu il həm gözəm bol oldu, həm meyvə ağaclarının sayını çox artırmışam. İnşallah gələn il bundan da artıq olacaq. Ordubad rayonu Sabir kəndindən bu festivala qatılıram. Demək olar ki, 2016-dan bu yana festivalların hamısında iştirak eləmişəm. 2016-cı ildə birinci yerə layiq görmüşəm. Bu dəfəki festivalda, bu iki festivalda deməli ikinci yerə layiq görülmüşəm. Deməli, bu təşkil olunan festivallardan xeyli razıyıq. Özüm göycə yetişdiricisiyəm. Bu il 250 kilo çıxartmışdım festivala. Hamısını da satmışam, razıyam. Göycə qurusu, ondan sonra lava şasıdır. Bütün bunların hamısının istehsalı ilə məşğuluq. Qeyd edək ki, festivalın keçirilməsi Naxçıvan göycəsinin tanıdılması, brend məhsula çevrilməsi ilə yanaşı həm də regionda meyvəçiliyin inkişaf etdirilməsi və genişləndirilməsinə stimul verir.